Sən Aton yaxşı kişidir. Kəndin axsaqqallarındandır. Sağ ol Dönməz baba. Hə valla elə mənim axsaqqalımdır. Ha? İndi Allah canın salamat eləsin. Bax səni oxudub. Böyüdüb boya başa çatdı. Elə bu boyda dönürdün ki sən. Ha? Nə deyirəm ki? Allah canını sağ eləsin. Nə Allah canını sağ eləsin? Nə Allah canını sağ eləsin? Belə ata hər olma kismət olmur, he? Bir qulağa çıxır, müəllim nə deyir? Hə, dur get çay getir. Dur! Samavar çayı. Samavar çayı yoxdur axı. Hə, sən getir. Oldu mənə, baş. Kişi ağzına söz deyir. Hə, söz demir, qızıl xırdalıyır, qızıl! Sən niyə nalamaqa vurursan? Belədir bax. Yaxşı da mən nə deyirəm ki, necə deyərsiz, elə də eləyərəm də. Aya belə eləməlisən, borcundur. Eləməlisən. Bu boyda kişi, aha bu boyda Enobaya xeyir verir. Deməsən bunu qoyub burada gedib hansısa bir əzrafdan yazacaqsan, hə? Hay Allah sənə kömək olsun. Ha elə nə cür deyəcəyik nə deyəni? Biz nə cür deyə bilərik ki? Necə deyəcəyik nədir? İndi şükür Allaha sən özün azdan çoxdan bilirsən. Yazacaqsan gedəcəksən. Sən nə vaxt bu mənə tərəf bir addım attın, bir hərəkət elədin, mən sənə arxamı çevirdim, hə? Bəlkə oğlu bakılır, yox deyin, nə bura öz aramızdır. Bütün Elova bilirsən, heç kəsə arxa çevirmir. Hə, bən bilmirik. Hamımız bilirik ki, sən əl tutan kişisən. Mən nə deyim, sənə ki? Heç, üzr istəyirəm. Hə, Muxtar kişi, valla, elə mən sözümü dedim.